Dünən Azərbaycan və Türkiyə prezidentləri İlham Əliyev və Rəcəb Tayyib Ərdoğan arasında görüş keçirildi. İki lider müntəzəm şəkildə görüşüb münasibətləri ələ alsalar da, dünənki görüş keçirildiyi zaman və müzakirə edilən mövzular baxımından hər zamanki görüşlərdən daha vacib sayıla bilər. Ümumiyyətlə isə yeni dünyaya keçid prosesində 20-ci əsrdə həm bizim, həm də Türkiyənin aldığı məğlubiyyətlər, itkilər fonunda 21-ci əsrdə ard-arda müvəffəqiyyətlər qazanan dövlətlərimizin bir-biri ilə davamlı əlaqədə olması və bütün dünyəvi siyasi addımlarda birinin digərini hesablayaraq addım atması müstəsna haldır. Beləliklə, Azərbaycan və Türkiyə prezidentlərinin son görüşündən danışacağıq. Paraleldəyik. Qeyd etdiyimiz kimi, Azərbaycan və Türkiyənin xarici siyasətində elə bir balans formalaşıb ki, bir dövlət özünün xarici siyasətini təyin edərkən mütləq şəkildə digərini nəzərə alır. Bu təkcə strateji tərəfdaşlıq və müttəfiqlik addımı deyil. Çünki heç bir dövlət müttəfiq olduğu digər dövlətlərin maraqlarını nəzərə almır, sadəcə öz maraqları ön planda olur. Ona görə də Azərbaycan-Türkiyə münasibətlərini hələ də bir millət, iki dövlət prizmasından davam etdirdiyini görürük. Bu, müttəfiqlikdən ötə digər dövlətlərin çata bilmədiyi nöqtədir. Dünənki görüşə gəlincə, müzakirə edilən mövzulara baxanda Azərbaycan-Türkiyə müttəfiqliyinin güc və təsirinin nə qədər artdığını görürük. Görüşdə enerji, nəqliyyat, iqtisadiyyat, ticarət sahələrində əlaqələrin genişləndirilməsi, müdafiə, hərbi sənaye və digər sahələrdə əməkdaşlıq məsələləri müzakirə olunub. Bakı-Tbilisi-Qars dəmir yolunun genişləndirilməsi, orta dəhlizin inkişafı ilə əlaqədar iki ölkənin birgə həyata keçirdiyi fəaliyyətdən danışılıb və həmçinin Türk Dövlətləri Təşkilatının və qardaş ölkələrimiz arasındakı əməkdaşlığın daha da inkişaf etdirilməsi qeyd olunub. Artıq təsirini Orta Asiyadan Yaxın Şərq və Balkanlara qədər artıran Azərbaycan-Türkiyə müttəfiqliyi bu uğurları daha da artırmağa maraqlı görünür. Azərbaycan tərəfinin Misirlə əlaqələri, Türkiyənin Çinə qədər uzanan iqtisadi-siyasi maraqları, eyni zamanda hər iki tərəfin Ərəb dövlətləri ilə genişlənməkdə olan əlaqələrə sahib olması bunun sübutudur. Söz gedən bölgələr coğrafi mövqe baxımından da önəmlidir. Şərq-Qərb mərkəzli qlobal qarşıdurmanın artması fonunda Şərq və Qərb bloklarını bir-birindən ayıran bölgələrdə Azərbaycan və Türkiyə dövlətləri yeni əlaqələr qurur, mövcud əlaqələri isə artırır. Türk Dövlətləri Təşkilatı simasında isə Mərkəzi Asiyada, Qafqaz və Kiçik Asiyada mövqeyini gücləndirən Türk kimliyi artıq öz təsir gücünü Yaxın Şərq, Şimali Afrika və Balkanlara qədər artırmağa başlayıb. Rusiyanın Ukraynanı, İsrailin Fələstini işğalı fonunda Qərb-Şərq qarşıdurması aqressivləşir. Azərbaycan və Türkiyənin formalaşdırdığı yeni güc mərkəzi isə məzlumlara ümid işığı kimi doğur. Çinin dünyanın ən böyük ticarət layihəsi, bir kəmər, bir yolun ən əhəmiyyətli hissəsi olan orta dəhliz ətrafındakı müzakirələr xüsusilə diqqətə layiqdir. Avropanın Rusiyadan olan enerji asılılığına son vermək istədiyi bir vaxtda Mərkəzi Asiyadakı enerji resurslarının Avropa üçün ideal alternativ olduğunu bilirik. Ancaq mövcud situasiyada bu resurslar ya Rusiya üzərindən daşınmalı, ya da daşınmaq imkanından məhrum qalmalıdır. Rusiyadan daşınma isə Avropanı yenə Rusiyadan asılı halda saxlayır. Orta dəhliz isə həm enerji, həm də digər ticari məqsədli daşınmalar üçün bir alternativ təşkil edir. O alternativ ki, Rusiya və İran kimi dövlətlərdən asılı olmadan Mərkəzi Asiyanın bütün növ resursları Avropa bazarlarına daşına bilər. Çin və Rusiya ilə yaxşı əlaqələri olan Türk dövlətləri üçün orta dəhlizin işə düşməsi Avropa ilə də müstəsna əlaqələr qurmağa imkan verəcək. Beləcə, Şərq və Qərbin bir-birindən uzaqlaşması fonunda Türk dünyası hər iki blokla iqtisadi-siyasi tərəfdaşa çevriləcək. Bu, iqtisadi dözümlülüyü artırmaqla qalmayacaq, Türk dövlətləri üçün dünya siyasətində yeni güc mərkəzinə çevrilmək fürsəti də verəcək. Geriyə isə sadəcə bir məsələ qalır. Türk dünyasının ortaq təhlükəsizlik mexanizmlərinin formalaşdırılması. Artıq iqtisadi-siyasi, sosial-mədəni sahələrdə işbirliyinin əsası qoyulub və bu əlaqələr hər gün inkişaf edir. Ancaq qlobal qarşıdurmaların artdığı, müharibələrin miqyasının genişlənmə təhlükəsi olduğu bir vaxtda dövlətlərimizin təhlükəsizliyi önəmli bir məsələ kimi qarşımıza çıxır. Bu nöqtədə tək Azərbaycan-Türkiyə mərkəzli deyil, Türk dünyası miqyasında ortaq hərbi təhlükəsizlik mexanizmlərinin formalaşdırılması məsələsi də aktuallaşdırılmalıdır. Türk Dövlətləri Təşkilatı örnəyində ya da onun nəzdində hərbi struktur fəaliyyətlər istiqamətində addımların atılması geriyə qalan son məsələni hərbi təhlükəsizliyi də ələ almaq baxımından effektiv olacaq. Növbəti paraleldə görüşmək ümidi ilə sağ olun, salamat qalın.